Kalsiful tablet nədir və hansı hallarda istifadə olunur? Tərkibinə gəldikdə bir tabletin tərkibində 600 mg kalsium, 10 mg sink, 50 µg K vitaminli və 5 µg D vitaminli vardır. İstifadəsə dair göstərişlərə gəldikdə Kalsiful tablet tərkibindəki kalsium, sink, vitamin K və vitamin D-nin kombinasiyası hesabına kalsium əskikliyi ilə əlaqədar yaranan kövrək və tez qırılan dırnaqların Zəyifləmiş və kövrəkləşən sümüklərin, həmçinin sümük ərməsinin inkişaf dövründə olan uşaqlarda boy artımının zəifləməsinin, daima yorğunluq və halsızlıq hissinin, əzələlərdə ağrı, əl və ayaqlarda keyləşmənin, dişlərin inkişafdan qalmasının, yaddaş zəifliyinin, həmçinin yuxu pozulmasından, məsələn Çox yatma və ya yata bilməmək kimi halları aradan qaldırır. Bu da onunla əlaqədardır ki, orqanizmdə kalsiumun səviyyəsi normal olduqda melatonin hormonunun sintezi də normallaşır və belə hallarda yuxu pozğunluğu aradan qalxır. İstifadə qaydası və dozasına gəldikdə, 10 və 14 yaş arası uşaqlar gündə 1 tablet 14 yaşdan yuxarı uşaqlar və böyüklər gündə 2 dəfə olmaqla hər dəfə 1 tablet qəbul etməlidir. Hamiləlik və laktasiya dövründə həkimin təyinatı olmadan istifadəsi tövsiyə olunmur. Əks göstərişlərinə gəldikdə Tabletin tərkibində olan komponentlərdən hər hansısa birinə qarşı yüksək həssaslıq, yəni allergik reaksiyalar olduqda istifadə olunmamaldır. Həm YouTube, həm TikTok, həm də Instagram-da kanalıma abunə olub, videolarımı bəyənib paylaşmaqla mənə dəstək ola bilərsiniz. Videonu hazırladı. Haşım oruc